Bir qədər açıqladıq. İndi çatırıq lillahi rəbbil aləmin. Lillahi rəbbil aləmin. Yəni bütün şükürlər aləmlərin pərverdiyarına məxsusdur. Aləmlərin pərverdiyarı. Aləmlərin pərverdiyarı nə deməkdir? Aləmlərin pərverdiyarı, yəni bütün aləmlər ki biz onlardan xəbərimiz var ya xəbərimiz yoxdur. Bütün aləmlər yaradılmış aləmlər, yaradılış aləmi ni kim saxlayır və onun ruzisini verir? Sual edirik özümüzdən. Əlbəttə ki, Allah Taala, mütəal Allah. Deməli, Allah Taala bütün aləmlərin pərverdigarıdır. Yəni, pərverdigarı, yəni onların tərbiyyə edənidir. Ruzisini verir, onlara peyğəmbər göndərir, yəni insan aləminə. İnsan aləminə ruzi verir Allah Taala, insanlara, bəşərə ruzi verir. İnsan anadan olandan sonra, ondan qabaq, hətta zər aləmi ki, söhbəti burada deyil, əlbəttə zər aləmindən insan Quran-ı Kərimin başqa ayələrində dəlil var ki, insan zər aləmində olubdur. Yəni, yaradılmışdan qabaq, ana bətnindən öncə insanlar zər aləmində olub, çox xırda bir zərrə olub. Ana bətnində gələndə insan, ana bətnində yaşayanda artıq Allah Taala orada insana vücud verir. Böyük onu insana asta-asta insanı böyüdür, tərbiyyət edir orada və ona ruzisin verir anasının vasitəsilə, anasının qanı vasitəsilə və 9 ay insan ana bətnində başlayır yavaş-yavaş böyüməyə. Bu böyük insan ki orada